şehir komitesine cevap verin. Yoldaş Erzade. Buyurun. Alo, garizon kurmayı lazımdı. Hangi Sema? Canan danışın. Yanına gidin. Alo. Bütün nakliyat vasıtalarını seferberliğe alın. Bu saat? Çağırın marşrut hattından. Hamı gelsin yanına söndürmeye. Raman alacağım aştırmanı. Başta. Gelirsen demir yol ambarlarına, ki kiloyun bel var, hamısı getirirsen yanına tez. Hop. Yoldaş Elizade, garizon komandiridir. Çakalı. Ben eşitirim. Bu değil, Raman bu değil. Bütün madenlerin ve neft emal edilen zavodların teşiğini harbileştirin. Teşikçileri çıkart artırın. Şehirde bir vaziyet ilan edin. Yığışın gedek hepsi onursuz. Bizim ahırımız necə olacaq? Sizi xalq mühakimə edəcək. Thank you.
kuyumuz sıradan çıkıp her kuyu günde 40-45 ton neft verirdi. İlk hesaplamalara göre yoldaşlar, kuyuların berpasına en azı 6 ay vakt lazımdı. Bu ise o demek ki... Bəli. Salam Sergey Mirovich. Bəli. Bu saat. Yazın. Lenin'den telegram var. Eşidirəm Sergey Mirovich. Aprilin 9'undan 10'a geçen gece Fəhlə sinifinin düşmənləri Bakıda bir sıra yanğınlar törətmək vasitəsilə Suraxanı neft mədənlərini məhv etməyə çalışmışlar. Mədənlərin həyat üçün çox böyük bir təhlükə şəraitində yanğını söndürmüş olan Fəhlə və mühəndislərinin göstərdikləri qeyri-adi qəhrəmanlıq və fədakarlıq faktları ilə tanış olduqdan sonra Sovet Rusiyası adından Suraxanı neft mədənlərinin fəhlələrinə və mühəndislərinə təşəkkür etməyi özümə borc bilirəm. Bu kimi qəhrəmanlıq faktları hər şeydən yaxşı göstərir ki, bütün çətinliklərə baxmayaraq, Fəhlə Respublikasının SRA qvardiyası düşmənlərinin fasiləsiz qəstlərinə baxmayaraq, Sovet Respublikası bütün çətinliklərdən qalibiyyətlə çıxacaqdır. Xalq Komissarları Sovetinin sədri Vladimir Ulyanov Lenin. Bir beybət muhtası barədə. Eşitmişəm, xəbərim var. Layihənin müəllifi gələk ki, Patyomkin, darxaylın, taparam onu. Yaxşı, sağ olun. Görürsünüz Bakı nefti, Sovet hökuməti üçün necə böyük əhəmiyyət kəsb eləyir. London, Kral Teatrı. Jizel baletinin ilk tamaşası. İngiltərənin baş naziri Lloyd George və Shell firmasının prezidenti Detertin. Təzə prima balerinamız sizin xoşunuza gəlirmi? For a debut, that's not bad at all. O, gənclik təravəti ilə, yüksək sənətkarlığı ilə təsir göstərir. Kim ki ömründə bir dəfə Pavlovanı görübsə, o heç vaxt zərif, incə Jizeli unuda bilməz. Siz həmişəki kimi ruslara qarşı laqeyd deyilsiniz, ser. Mənə belə gəlir ki, son vaxtlar xüsusilə. Haqlısınız, ser. Sabahdan qırmızılarla əlbəyaxıya başlayırıq. Moskvalı komissarla danışıqlar aparmaq sizə zarafat gəlməsin. Ha, yəqin ki, mən Britaniya şirinin əvvəlki kimi qüvvətli və möhkəm olduğunu düşünməkdə səhv etməmişəm. Ser Detertinq, şirə qüvvədən savayı müdrikliyi də lazımdır. Yalnız bu iki cəhətin vəhdəti şiri təbiyyətin şaha etmişdir. Təəssüf ki, İngiltərədə bu günü unudanlar çoxdur. Shell şirkəti Qafqaz neftini azmaya qoymayıb ki, asanlıqla ondan əl çəkə. Sir Detertin, qədim Yunanlara nə Troyanın uzun mühasirəsi, nə də hərb arabaları kömək eləyə bilmədi. Yalnız Odissey vicli işlədib öz taxta atı ilə minlərlə Yunanların 10 ildə eləyə bilmədiklərini bir gecənin içində eləyə bildi. Lakin sizin köməyiniz olmasa, biz nə Qrozniyə, nə də Bakıya bir dənə Troya atı gətirə bilməyəcəyik. Qafqaz neftini əldən vermək, İngiltərə üçün dünyada birinciliyi əldən vermək deməkdir. Neft kimin əlindədirsə, hökumdarlıq da ondadır.
Məhz buna görə də Serdefertinq ilk növbədə danışıqlara Kremldən başlayırıq. Neft və kömür sənayesini qaldırmaq üçün Rusiyanın heç bir şeyi yoxdur. Şübhə etmirəm ki, tezliklə Moskva özü bizimlə iqtisadi kömək barədə danışıqlara başlayacaq. Daha doğrusu biz elə eləyəcəyik ki, başlasın. Düzdür, bolşeviklər keçmiş sahibkarlara dəyən zərəri ödəmək fikrində deyirlər. Amma zərər ödənəcək. Bizim əsas şərtimiz odur ki, Bakı və Grozna neftinin nəzarət sahələri qüvvədə qalsın. Hal-hazırda dünya bazarında qiymətini itirmiş Bakı aksiyaları çox keçməz ki, yenə öz əvvəlki səviyyəsinə qalxar. Bax, o aksiyalardan kim daha çox əldə eləsə, hökmranlıq da ondadır. Siz bunu real hesab edirsiniz? Bəli. Hazırda bizim işlər vəkili Polkovnik Boylun Rusiyada olması realdırsa, səhv etmirəmsə, bu məsələ də real olmalıdır. Ha, Polkovnik Boyl Qafqaza Qırmızı Xaç Cəmiyyəti tərəfindən göndərilib. Bəli, bu yaxşı missiyadır. Əla Həzrət ordusunun zabiti və Qırmızı Xaç Cəmiyyəti. Hani? Bəs üçüncü cil burada yoxdur. Yoxdur. Axı gərək burada olaydı. Əgər onu tapmasaz, enisklopediyanın qiyməti yarbayarı aşağı düşəcək. Əlbəttə. Bitə bilməz yəqin. Oradadır. Siz də elana görə gəlmişsiniz. Təəssüf ki, gecikmişsiniz. Görürsən, hara vurmuşum. Yəqin bunların arasındadır. Gərək məni bağışlayasınız. Onlar da satılıb. Biz bu cənabla sövdələşmişik, o hamısını birdən alır. Bağışlayın. Mən kitab almağa gəlməmişəm. Patyomkinsiz, Sergey İvaniç. Bəli, Patyomkin. Əlizadə. Buyurun, dinləyirəm sizi. Bibeybət buğdasını qurutmaq layihəsinin müəllifi sizsiz. Aman Allah. Yəni, bu zamanda belə şeylərlə də maraqlananlar var. Neftlə əlaqədar hər şey bizi maraqlandırır. Çox maraqlandırır. Bizi yəni? Bizi yəni bolşevikləri. Sovet hökumətini. O layihə haqqında o qədər şirin sözlər eşitmişəm ki, laf təngə gəlmişəm. Neçə illərdir. İndi də siz gəlmişsiniz. Nə oldu, üçüncü yıl tapılmadı? Bizə? Neft lazımdır. Çoxlu neft. Özünüz məndən yaxşı bilirsiniz ki, keçmiş sahibkarların Abşerona qarətçi münasibəti, nefti yalnız fontan üsulu ilə çıxarmaq cəhdləri işi gətirib o yerə çıxarıb ki, mədənlərin yarısından çoxu quruyub, bəzilərini su basıb. Biz indi hər hansı bir layihədən, real layihədən, 250 yapışmaya hazırlıqda ki, neft olsun. Sizə bu fantastik görünə bilər. Bəs sizə? Mən mühəndisəm. Ömrümü ona həsr etmişəm. Dənizdən neft çıxarmaq. Bu olmadı ki. Texniki lüqətdən atamamdır. Deyirlər bir vaxtlar, Abşeron sahillərində dəniz yanarmış. Adamlar bundan qorxarmış, səcdə edərmiş. Sonradan bununla geologlar maraqlandılar. Bəli. Məlum oldu ki, isti yay günlərində
Dənizin üstündə neft və qazdan ibarət hava qatı əmələ gəlir, alovlanıb. Get-gedə dalğalarla sahil boyu yayılır. Özü də belə hallar Bibeybət buxtasında daha tez-tez müşahidə olunurdu. Geologlar həmin buxtanın sahil suxurlarını tədqiq edib görürlər ki, onun quruluşu mədən suxurları ilə oxşardı. Dənizdən neft çıxarmaq ideyası da elə bundan sonra meydana gəlib. Ancaq necə çıxarasan? Siz əvvəlcə buxtanın planına fikir verin. Siz əvvəlcə mənimlə haqqısa buğurtlar. Vətənlər, kitablar daha satılmır. Onlar bizə lazım olacaq, Sergey İvanç. Buyurun, davam edin. Geologların fikrincə, bu buxtanın dərinliyində təxmini hesablamalara görə 500-600 metr dərinlikdə tükənməz neft ehtiyatı var. Özü də bura qayalıq deyil, qumsallıq deyil. Qazma işləri aparmaq o qədər də çətin olmayacaq. Əlbəttə, nefti dənizin dibindən çıxarmağı nəzərə almasaq. Yaxşı. Sergey İvanç, təklifiniz nədir? Gərək buxtanı qurudaq. Təxminən 300 hektar sahəni qurudaq. Sonra da buruqlar salaq. Bütün bu işlər üçün nə qədər vaxt lazımdır? Layihə görə azı 7-8 il. 2. Buxtanın qurudulmasını 2 ilə qurtarmalıyıq. Nə danışırsın? Bunu 2 il eləmək 1 riyaldır, Hüseyin İsmailovic. Əgər burada neft varsa, deməli biz onu nəyin bahasına olursa olsun çıxaracaq. Əminsiniz ki, burada neft var? Əgər əmin olmasaydım, inanın ki, heç bir gün də Bakıda qalmazdım. Dənizin dibindən neft, bu mənim çoxdankar arzumdur. Necə bilirsiniz? Biz buxtanı quruda-quruda buruq qura bilərik. Yəni demək istəyirəm ki, əsas işimizi saxlamadan neft istehsal eləyə bilərik. Əvvəllər mən də bu barədə fikirləşmişdim. Amma unutmayın, Xəzərin tufanlı günləri çoxdur. Siz nə lazımdır hazırlayın. Bu günlərdə şəhər komitəsində məlumat verməlisiniz. Ancaq yaddan çıxarmayın ki, 2 il vaxtımız var. 2 ilə hər şey qurtarmalıyıq. Elə bil ki, şirin yuxuluyor. Aman Allah, axır ki, bu günü də gördüm. Gel gören. Hadi.
Yaman değişmişsin. Demek istiyorsan kocalmışım ha? Kocalmamışsın. Birçe gözlerin evvelki de. Bilebilirdim ki ölmesen. İncime, sağ olsaydın gerek beni çoktan tapıydın. Şimdi görürsen ki, taptım seni. Demeli sağım. Daha seni gözümden irak koymayacağım. Daha geçti. Ben seni çok aktarmışım. Bir neçə kere evinize gelmişim. Anam dedi ki yoksan. Harası köçmüşsən. Şehre qayıtmayacaksan. Ana, ay ana. Oğlumdu. Sen gidenden sonra ara verdiler beni. Tanımazsın. Uzak kohumlarımızdan da. Ver kömeği edin. Lazım değil. Oğlumla laf bu yakında oluruz. Nece yani oğlumla? Erimden çoktan ayrılmışım. 2 yıldan çoktu. Bütün mədənlər, neft zavodları indi möhkəm. Orient mehmanxanası. Belə ki, oralara yaxın. Shell firmasının nümayəndəsi polkovnik Boyle. Həm də Zəngin Suraxanın neft mədənlərindəki yanğına baxmayaraq, neft hasılatı heç də azalmır. Çağırışlar, boş-boş mitinglər, texnikanın mütəxəssisləri əvəz edə bilməz. Bolşeviklərin öyündüyü o kütlə coşqunluğu isə həmişə olmayacaq, ruhdan düşəcəklər. Siz gərək bu işdə fəallıq göstərəsiz. Bu axır günlər bildiğiniz kimi kara gelen adamlarımızdan çoğunu tutuplar. Hele onu demirəm ki, kalanların da gözü yaman korku. Korku hissi insanın zayıf cihetlerinden biridir. Ancak feraseti, iradesi olan onu kuvveye de çevirebilir. Korkak dönüp cesur olar. İgidlik gösterer. Adamların her cür zayıflığından istifade edeyim. Korkaklıktan da, məruhdan da, xəsislikten de, namus, gayret meselesinden de her şeyden, her şeyden istifade edin. Hiç neden, hiç kimden çekinip elemek lazım değil. Tehkir olunmuş adamlar da karınıza gelebilir. Maksede vasıtayla çatarlar. Vazifeniz de ki size aydındı. Neft sanayisini dağıtmak. Yanacağın azalması. Onların bütün teserrüfatına ardıcıl zərbə indirər onda, qırmızılar bizə əl açmağa məcbur olarlar. Biz də şərtlərimizi yüklərik onların boynuna. Siz başı yükləri yaxşı tanımırsınız, cənab polkovnik. Onları yolundan döndürmək çətin məsələdir. Elə bir siz onları ruhdan düşüblər. Xeyr. Bolşeviklər təzə neft yatağı olaraq... Onların hamısı hap köpdü canım. Hamısı haiküydü. Onlar indi neft ayındadır, gündə bir layihəyə əl atırlar. Başları qarışıb ona. O ne vahiyadır? Bir koca Rus mühendisi var. Onun layihəsidir. Patyomkin. Patyomkin. Yaman xəyalpərəst kişidir. O iddia edir ki, Xəzərin dərinliyində zəngin neft yataqları var. Nefti dənizin dibindən çıxarmaq üçün dəqiq plan da tərtib eləyib. Ancaq mən bunun reallığına inanmıram. Mənə elə gəlir ki, bu utopiyadır. Təəssüf ki, bu utopiya deyil. Bizim Shell firması o layihayla tanıştır. Utopya değil cənablar. Bir vaxtlar Nobel ile Mantaşevin didişmesi o layihanın hayata keçmesine mani oldu. Bizim ise sadece olarak vaxtımız çatmadı. Cənab Karavulov, bilirəm ki daha Bakıya qaydandan sonra her şey özümüze aydın olacak. Ancak ben size evvelceden haberdar edirəm. Onlar denizden neft çıkartsalar, siz cənab Karavulov ihtisasınızı değişip Pinəçəli gelmeli olacaksınız. Siz cənab Karavulov buna tamamıyla emin olabilirsiniz.
cevabından sonra Canub sərhəddi vasitəsilə əlaqə saxlamalıyıq. Yox, yox. Şeyləri var çəkin məndən canım. Hay belə kömək eləyəcəyik, hay belə şərait yaradacaq. Gündə birin göndərirlər üstümə. Bəlkə mən gedim. Elə mən bilirdim də axı belə olacaq. Elə mən bilirdim ki, hər addımımı güdəcəklər. Əsəbləşmə, Siryoşa. Qulaq az gör. Daha yorulmuşam, Katya. Qoy rahat yaşayım, qoca adamam. Pəsliyəm, əldən düşmüşəm. Heç olmasa yaşımı nəzər alın canım. Axı, nə vermişsiniz, mənə ala bilmirsiniz. Bugün gedim dükkanında özünü ölçümü satım. Bəlkə buna da ixtiyarım yoxdur. Elədir. İxtiyarınız yoxdur. Ha? Katya, eşitdin də nə dedi? Yaxşı, bəs mənim niyə ixtiyarım var, ha? Bəlkə gedim oturum elə sizin çəkada, onsuz da orada iki həftə oturmaq şərəfinə nail olmuşam. Bu bir səhv idi, Sergey. Xeyr, əzizim, daha mən belə səhvlər eləmək istəmirəm. Sergey İvanoviç, sakit ol. Axı, evinizə qonaq gəl. Üzr istəyirəm. Meyliniz nə çəkir, limonlu çay, ya limonsuz? Mənə iş tapşırıblar. Öz başına gəlməmişəm. Xoşunuza gəlsəm də, gəlməsəm də, heç yana gedən deyiləm. Xahiş edirəm, əyləşin. Son vaxtlar Sergey İvanoviç çox işləyib, yorulub, inciməyin. Başa düşürəm. Əyləşin. Mənə görə qulluq? Mən sizə qulluq göstərməliyəm. Mənə əmr edəyiblər ki, sizə necə lazımdır kömək edin. Siz nə iş tapşırsanız, mən də onu yerinə yetirməliyəm. Aydın bəy. Logaritmik xətt keçdən başını çıxır? Yox. Çəkiyorsan necə? Yox, Sergey İvanoviç. Ondan da başım çıxmır. Da onda nə kömək edə bilərsiniz? Sergey İvanoviç, texniki təchizat məsələlərini bəri başdan hazırlayaq ki, sonra buna artıq vaxtımız getməsin. İndi nə lazımdır, məni başa salın, mən də gedim məşğul olam. İndi nə lazımdır? Heç təsəvvür edirsiniz, nə qədər avadanlıq lazım olacaq? Hələ adamları demirəm. Təsəvvür edirəm, Sergey İvanoviç, axı mən sizlə əvvəllər işləmişəm. Hələ o vaxt. Nə iş görürdünüz? Nə iş görə bilərdim? Adicə fəhləydim. Deməli, o vaxtdan Bakıda yaşayırsınız. Bu yaxında gəlmişəm. Sibirdə idim. Çoraşdarxanda, Türkistanda. Bakıya 11-ci Qızıl Ordu ilə qayıtmışam. Deməli, siz çoxdanın bəlşivikisiz. Elədir. Elədir ki, var. Ana, ay ana! Bir buna bak! Ay xanım! Ay oğul, onu hardan tapdın? Nazim bağışladı. Gözləmirdim, deyəsən. Salam, Leyla. Yox, belə tez gözləmirdim. Nəyi tezdi? Gör, haçandı, görmürəm səni. Belə... gəlişim qəfil oldu. Xahiş edirəm, mənə yazın gəlməsin.
Düz de, olmaz nezaf verirdi. Söyürdü beni, evden kovurdu. Ama ben kaydırdım. Bir Allah bendesi görmürdü, kömek eylemirdi beni. Bana öyle bakma. Tek ben yok, benim günümde olanlar çoktu. Ben dözürdüm, her şeye dözürdüm. Oğlumun gözyaşlarını görenden sonra çıkıp gittim. Her şeye tüfürdüm. Gittim. Dedim ki, koyuç olmasa oğlum. Bu musibetleri görmesin. Sen onda besardıydın. Kolumdan tutanım onda lazımydı. Neyle daha günahlandırırsın beni? Kaydıp gelenden sonra seni her gün aktarmışım. Ama hiç vakit ümidimi üzmemişim. Hiç bilmiyorsan ki o gün ben seni küçede görenden sonra geçen gündüzüm yoktu. Deli kimiyim? Öyle ben de o günden seni gözlüyordum. İnanırdım ki geç tez gelmelisin. Bundan sonra ayrılmayacağız. Yığış gider. Ne? Ne danışırsan? Bir de oğlum var. Bilirim. Çık git, yalvarırım sana. Çık git buradan, yalvarırım, yalvarırım sana, git. Bir iki ile buhtanı denizden bendle ayırıp küçük çalalara bölme yolar. Çalalardaki suyu sonra güçlü nasoslar vasıtasıyla tezeden açık denize akıda bilerik. Su çekildiyse çalaları torpağla doldurmak için yakındaki tepelerden istifade eləmək olar. Buhtanın sahəsi ne kadar olacak? İlk mərhələdə 30-35 hektar. Yaxşı belə bir sahəni qurutmaq üçün nə qədər torpaq lazım olacaq? Hər hektara 65.000 kubmetr torpaq lazım olacaq. Bibeyrətin öz torpağı bəs eləyər. Deməli, hər şey yaxşı geçsə, ilk quyunu yalnız 2 ildən sonra qaza biləcəyik. Yox, niyə ki? Adacıq salan kimi ilk quyunu qazmaq olar. Sizin layihə tamamilə hazırdır. Mühəndislik nöqteyi nəzərdən layihə tamamilə hazırdır. Dərinliyi təzədən ölçmüşük. Küləyi, axar istiqamətini, hər şeyi dəqiqləşdirmişik. O ki qaldı məsələnin maddi tərəfinə. Maddi məsələləri də hesablamışıq. Təchizat barəsində Nikolayev yoldaşından danışığımız olub. Almaniyadan bu yaxınlarda bizə hidranasoslar göndərməyə söz veriblər. Çətinliyimiz yalnız fəhlə qüvvəsindədir. Fəhlə qüvvəsi olacaq. 35 hektar sahəni qurutmaq. Bəs birdən neft olmadı, onda necə? Neft var. Bunun üçün nə qədər pul lazım olacaq? Qızıl pullar 2 milyon yarım. 2 milyon yarım? Yoldaşlar, bir yapışı fikirləşin. Heç təsəvvür edirsiniz nə deməkdir bu 2 milyon yarım? Ha? Ölkənin belə ağır günündə ki, ərzaq çatışmır. Texnika çatışmır, mədənlər bərbat. Bir belə pulu havaya sonra? Yox, siz heç fikirləşirsiniz, nə inirsiniz? 2 milyon yarım qızıl pul, dağ boyda sərvətsiz zarafat gəlir. Xeyr, o da pul çölə tökülməyib. Çox yaxşı elə tutaq ki, dənizi qurutduq, buruq qazdıq, neft əvəzə palçıq çıxı onda. Ola bilsin ki, 10-15 ildən sonra belə bir layihəni biz həqiqətən həyata keçirə bilərik. Ancaq indi bizim qarşımızda daha vacib məsələlər dura-dura dəryada balıq sevdası eləməyə ixtiyarımız yoxdur. Siz məni bağışlayın yoldaşlar, mən belə işə heç cür qol qoya bilmərəm. Bu uşaq söhbətidir. Bu fantastikadır. Ölkəyə nef lazımdır. Nağıl yox.
Mirzəyev yoldaşın alovlu çıxışından sonra belə təsəvvür yarana bilər ki, biz bura doğrudan da pulları havaya savurmaq üçün yığılmışıq. Xeyr. Mədənlərin yarıdan çoxu bərpa olunub və bu iş indi də davam etdirilir. Ancaq biz yalnız bugün üçün yox, sabah üçün də düşünməliyik. Bütün dünyada inana bilmirlər ki, biz öz neft sənayemizi qaldıra biləcəyik. Təəssüf ki, bizim də aramızda buna xəyal kimi baxanlar var. Onlar deyirlər ki, güya Abşeron nefti tükənib, Bakıda neft ehtiyatı yoxdur, amma mühəndis Potyomkinin layihəsi sübut edir ki, bizim torpağımız zəngindir. Xəzərdə neft var, madam ki var, biz onu dənizin dibindən də çıxarmalıyıq. Bu işdə bizə bütün ölkə kömək eləyəcək. Yoldaşlar, bu fəhlələrin özləri üçün saldıqları ilk Sovet mədəni olacaq. Bu yalnız Potyomkinin qələbəsi deyil, bu bizim hamımızın qələbəsidir. Bu Sovet hökumətinin qələbəsidir. Thank you.
kənarı villa. Shell firmasının prezidenti Detterting, Polkovnik Boyle. Welcome home, Colonel. Glad to see you. I've come straight from the... Birbaşa vağzaldan gələrəm, ser. Üst başımı səliqəyə sala bilməmişəm, gərək əhv edəsiz. Eybi yox, qarşıladılar sizi. Bəli, ser, minnətdaram. Are you pleased with the result? Səfəriniz necə keçdi? Razısınız? Bizim qırmızı xaç nümayəndəliyini Tiflisdən o tərəfə buraxmadılar. Nə Bolşevik Bakısına, nə də Qrozniyə gedə bilmədik. Amma bəzi mənbələrdən çox şey öyrənmişik. Tiflisdə bizə sadiq adamlarla da görüşdüm. Onların dediyinə görə, Qafqazda çıxarılan neftin səviyyəsini güclə müharibədən əvvəlki səviyyənin yarısına çatdıra biliblər. Kadrların ve texnikanın olmaması yüzünden Bolşeviklər dağılmış neft mədənlərini bərpa edə bilmirlər. Yeni mədənlərdən isə heç danışmağına da dəyməz. Ancaq deməliyəm ki, ser, elə belə də olmalıdır. Rusların işi deyil bu. Elədir ki, var. Birjalarda Bakı neft aksiyaları necə gedir? Parisdə öz nominalı ilə. Brüsseldə isə bir neçə qat yuxarı. Britain will sign a treaty with Russia. Yaxın günlərdə İngiltərə Rusiya ilə ilk müqaviləni imzalayacaq. Deməli, bizdə olan bütün aksiyaları tezliklə pula keçirməliyik, ser. Əksinə, polkovnik. Tamam əksinə. Qafqaz neftinin bütün aksiyalarını almaq lazımdır, özü də təcili. Bu aksiyalar keçmiş Bakı milyonçularının əlindədir. Onların əksəriyyəti indi Parisdə olur. Buna görə də polkovnik, Parisdəki və Bakıdakı aksiyalar bütünlüklə ələ keçirməli olacaqsınız. Başa düşmürəm, ser. Vaxt gələr, başa düşərsiniz. Onları Bakıdan necə qoparmağı məncə sizə öyrətməyə ehtiyac yoxdur. Bakı neftinin aksiyaları tezliklə bizim əlimizdə olmalıdır. Dincəlin, sonra isə birbaş Parisə. Biz birinci dəfə məğlub olduq. Ona görə də gərək indi bütün qüvvələrimizi bir yerə toplayıb elə bir zərbə vuraq ki, məğlubiyyətimizin əvəzi çıxsın. Mübarizə davam edir, cənablar. Xoşbaxtımız ondadır ki, biz onların haqqında hər şeyi bilirik. Onlarsa bizim məqsədimizdən xəbərsizdir. Dünən Cəfər bəyi tutublar. Zərgəri. Bu üçüncü adamdır. Bir gündə üç nəfər getdi. Hər addımda onlara mani olmalıyıq. Hər addımda. Biz o komissarlara gələ-gələ soy tutaq ki, adlar da yadlarından çıxsın. Gözümüzün qabağında hər gün buradan vaqonlarla neft aparırlar. Neftimizi ruslara göndərirlər. Biz sağımıza sualıb oturmuşuq. Elə ona görə də gərək bugünlərdə elə bir atəşfəşanlıq düzəldək ki, bütün Rusiyadakı qırmızılar onun istisna qızınsınlar. Hər axşam bu vaxt Cəfər bəylə nərd atardıq. Amma indi... Cazım bəy, sən səni düzəldi. Gel onun yanına qazamasa, neyinki axşamlar, elə gündüzlər də oturun, nərd olunuz üçün, be? Cavan oğlan, mən qabaqlar səni kimləri qapında mehtər də saxlamadım. Hakimət artır sənsin, sən damır bu ya. Yaxşı, yaxşı, millətin ümidi indi sizədir. Onsuz da 2-3 nəfər qalmışıq. Niyə belə didişirsiniz? Cənab Fətullayev. Gəlin, belə edək. İsməti, mən həmin qatara bələdçi düzəldərəm. Biləcəriyəcəm bombanı bir yerdə gizlədib, özü düşər. Elxan da onu kömək edər. Necədir? Razıyam. Ancaq Əhməd, bu işə başınla cavab deyəsəm. Hər şeyi əvvəlcədən götür bu ilə. Məni əsas narahat eləyən odur ki, buxtada onların işi günü-gündən yax kimi gedir. Cəmaat da onlara kömək eləyir. Əgər onların bir nəfərini başçılarından aradan götürə bilsək, onda o birilərinin də gözü qorxar. Kim bu işi boynuna götürə bilər? Mənəbə, gəlsəniz belə eləyək. Buxtada onların böyüklərindən biri cavan oğlandı. Nazim dadı. Həmin bu Nazim bizim məhli uşağının. Arvadını götürüb qaçırdım. O da ki, əhvəlin biridir. Oturub gözünü qorasını sıxır. Sənin dediyi mənə göstərir, mən ona adam eləyərəm. Bu işi də mən öz öhdəmə götürürəm. Çox yaxşı. Sən də onu qızışdır, onu başa sal ki, başındakı papaq dilə çəkdi. Özün bilirsən, də, daha nə demək olar? Arxayın alam,
İçtiğin içtiğin bala. Ayşe. Ha. Para böyle. Hayrola. Evimize. Ne can evimize? Kendimize gelir bir daha. Kendimize? Böyle kendimize. Ne olup ki? Gelende demiştiniz ki 5-10 kapı xeyrimiz olacak. Ama şimdi bakıp görür ki bir kapıyı da. Babala, cemaat şehre çuruculuk gelir. Kendi kaydanda faytonla kaydır. Bize ne olur? Biz onlardan eskiyiz be. Sonra fayton nedir? Lap otomobilde geleceğiz kendimize. Bravo, belki lap otomobille birinci kende giden siz olacaksınız, ha? Ha, sen Allah dolama, kentte isteler ki denizi kurutmak isteyirik. Koydu oyduya götürürler bizi, diğerler deli. Bizden yanı cemaatın hamısı deli olur. Hiç ben deli yokşuyla, ha? Hiç biz de deli yokşamırız, gidin ha. Yaşı dayanın görün. Adın ne de sen? Abdül. Abdül. Abdül kardeşim. Kulak az gör ne diye. Sen dünyada birinci adamsan ki denizden neft çıkarırsan. İller geçecek. Sen bütün bunlara olacağını danışanda onlar sana bakıp fakir edecekler, öğreneceğiler. Neyimizden öğreneceğiler ha? Onlar size gıpta edecekler. Götür beni, götür. Götür diyeyim. Bir dakika dayan. Bak, gör bize ne gönderdiler. Fikir ver bunun rengine. Nedir ki bu? Güya semen. Ama aslında yarısından çoğu kumdur. Bununla ben çekmeyi olmaz. Çok korkuldum. Böyle sementi işletmeye bizim ihtiyarımız yok. Bir aya su onu şeker kimi eridip hamısını batırar. Laflar. Bunu ancak düşman edebilir. Böyle şeylerin üstünde güllelemek lazım doları. Bu nedir? Senden soruşturan bu nedir böyle? Ne kadar demişler o kadar da duymuşum. Ben sen özün görmüşsen ki az. Git bak hele üçüncü sahada de böyledir. Kaç. Yıkıcın Alexander'ını. Dayraları veriyorum. Metrede doldurmak lazımdır. Darık mıyım? Doldurarık. Thank you.
Aleyküm. Salam yoldaş Elizade. Salam yoldaş Elizade. Düz deyirler ki şehir komitesinde en yakşı çay sizde olur. Yedi ile çayımız yakşıdır. Kızlar işinizde olun. Düz deyirler yani şüphe ediyorsunuz. Eğer bir istekan yakşı çay verirseniz, bilirim ki düz deyirler. Bu saat. Bu. İsteyirsiniz otağınıza getirin. Öyle buraya yakşıdır. Ben eşidirim. Ben. Yoldaş Mehmetov siz. Bu deyirler yalaştırırım. Ben. Neveniz necədir Olga Vasilyevna? Alo. Yakşı deyil. Geceler öfkeli eline yatabilmiş. Ne bileyim baba, kabalaca boyundan ürek direği verir bize. Ne verirsiniz ona? Derman kalmıyor ki vermemiş olaq. Ancak hekimler deyir ki gerek deniz kenarında çıxarasız. Biz de ki seherden akşama gün burada işte. O da tek tanığa kalıp evde. Gelin beni eleyin Olga Vasilyevna. Ben yoldaşlardan xahiş eləyərəm. Sizin için putyovka düzeltirler gidersiniz kurorta. Siz dinceləsiniz, nəvəniz də müalicə olunur. Yəni ikimizə də bir yerdə putyovka verərlər. Çalışarıq, elə bilirəm ki düzələr. Deyə bilmərəm. Salam. Salam. Siz mənə lazımsınız, Yolaş Nikolay. Buyurun. İnşaatçılar sizdən şikayət edirlər. Pakyomkin, Nazim. Hanı vəd etdiyiniz nasoslar? Hanı taxta şalban? İşi pozmaq fikrindəsiniz? Biz əlimizdən gələni eləyirik, yoldaş Əlizadə. Nasosları firmanın nümayəndəsi Wolf'la Moskvadan yola salıblar. Ancaq qatar ilişib qalıb Rostovda. Taxta şalbandakı bir həftədir qrozunda yatır. Özünüz bilirsiniz də indi dəmir yolu necə işləyir. Bəs niyə mənə deməmisiniz? Əgər özümüz işin ötəsindən gələ bilmiriksə bunu mərkəzi komitəyə xəbər verərdik. Kirov yoldaşa. Deyərdik ki, buxtada iş bozulur. Yox, yox, lazım deyil yoldaş Əlizadə. Qatar sabah Qrozundan yola düşür. Rostova göndərdiyim təcili telegrama da cavab gözləyirəm. Bura cavab verməlidirlər. Bu saat yoxlayaram. Şəhər komitəsidir? Yoxdur. 10 dəqiqədən sonra olacaq. Bəli, bəli, 10 dəqiqədən sonra. Olga Vasilyevna, mən fikir verirəm, 10 dəqiqə dönüb yarım saat olub. Sizsiz. Alo, kimi? Sizi soruşurlar yoldaş Əlizadə. Bəli. Məni? Bəli. Alo, Şəhər komitəsinə cavab verin. Şəhər komitəsinə cavab verin. Rastodan cavab gəlib yoldaş Əlizadə. Cavab verin. Alo. Alo. Şəhər komitəsinə. Müsaadə yox. Qatar bu gün səhər Bakıya yola düşdü. Bəli. Bütün yol uzunu yaşıl küçə vəd eləyirlər. Bəli. Kimi? Deməli nasoslar da, taxta şalban da 3 günəcən burada olacaq. Alo. Lap yaxşı. Yox, bunları məhərrəm getirir. Saadət də bu günlərdə gəlib çıxar. Bu aksiyaların ancaq bir hissəsidir. Göndərərsən məhərrəmlə. Tezliklə yenə alacaqsan. Bunları da götürərsən sərhəddən o tərəfə. Salihlə. Bu aksiyalardan məndə də var. Bilirsən nə çətinliklə tapmışam. Çox olmağın qiymətini qaldırıb qoyublar dağ başına. O gün biri məni hərifləyib, köhnə qiymətə satmaq istəyirdi. Dedim, hə, daim mənə də yoxdur, hə? Qolun çatmasa mənə deyərsən.
Şehirde hele aksiye çoktu. Kömür meydanına adam gönder, oradan ne istesen tapabilirsen. İğneden tutmuş İngiliz plemiyotuna can. Başla. Kimdi? Ben Emirhan Bey. Salam Elik. Salih gelen kim bana haber eyle. Buralarda çok denen gibisin. Sende ne teze haber var? Ben o herifi kızıştırmışım. Yüzde biraz korkuyor. Ancak möhkem ilişim kırmağa. Nazım'la yüze gelmeye fırsat aktarır. Bu işi yubatma olmaz. Hı? Çalış hemşe hendeverinde ol. Korku belese kömek eyle. Yakşı. Şimdi de keçek esas mitlebe. Sabah Bakı'ya tahta şalbanla bir de Alman nasoslarıyla yüklenmiş iki katar gelir. Belirlemeliyik. Ne çatmır bunların? Rotor hisseleri. Ve o birilerin? Aynı şeydi, hamsında bu hisseler çatışmır. Özümüz düzeltebilmeliyiz. Hayır, o detalları latundan düzeldirler, özde dəqiq iş tələb eləyir. Deməli, təzədən zavodun özünə müraciət etməliyik. Gec olar. Gərək onda 6 ay gözləyək. Bəlkə elə belə göndəriblər. Yox. Rüstəm özü Moskvada yoxlayıb. Dök komplekt göndəriblər. 3 yeşik yoxa çıxıb. Yəqin rotorlarda onların içində olur. Bəs Wolfanın? Şirkətin nümayəndəsi. Qatar gələn gündən biz hələ onu görməmişik. İndiyəcən taxtış alban da yoxdur, yoldaş Ərzalda. İşinizdə olun, bir şey fikirləşərik. Yoldaşlar, fasilə qutardı. İşləmək lazımdır. Tez, gəlin, gəlin. Petroy, bu yeşikləri ambara yiyin. Tez. Belə olur ki, hər şeyi itib bakacaq. Yubanmayın, tez olun, tez. Gəlin. Hüseyin İsmailovic. Wolf'u öldürüb. Nə? Meydi mehmanxanada tapmışıq. İstintak gəlir. Mədənin yandırılması, tahta şalbanın itməsi, bırak sement. İndideki bu ahvalat. Bence bunlar birbirine bağlı şeylerdi. Haklısınız. Daha bir fakt var. Ne? Şehirde köhne neft aksiyalarının kızgın alıveri gelir. Ecebi. Göresen bu gereksiz kağıt parçaları kime lazım olur? Hiç şüphesiz ki kimese lazım. Ha. Sağ olun. Akşam görersiz danışarım. Paris, Savoy mehmanxanası. Polkovnik Boyle ve geçmiş Bakı milyoncusu Mantashev.
Mən Paris biryasından iki dəfə artıq təklif edirəm sizə. Görəsən gün hardan doğub ki, cənab Deterting belə əl açıqlıq eləyir. Cənab Leonozovla və Nobel'la artıq sövdələşmişik. Ürəyimə dammışdı. Nobel qatildi. Ömrü boyu fürsət gözləyirdi ki, kürəyimə xəncər soxsun. Amma Mantaşev siz deyənlərdən deyil. Hələ ki, Bakıda mənə sadiq adamlar çoxdur. Qatillər. Hər şey məhv oldu. Hər şey. Nəqd verirsiniz? Necə istəsəz? Mən torpaqlarımı satım. Deməli, nəqd verirsiniz. Diqqət, çəkirəm. Yox, özür istəyirəm, bir şey dəqiqə. Oğlum, qolunu salma mənim boynuna, sonuna. Madam, sizdə bir balaca yüzünüzə oynaşıyorum, bax, ora baxın. Tərpəmin, çəkirəm. Çox yaxşı. Yo, siz biraz da mehriban dayalın. Diqqət, balası. Bax, indi buradan bir quş çıxacaq. Pırrrr eləyib uçacaq. Yox, bircə dəqiqə, yox. Gülümsün. Ay, sağ ol. Bir, iki, bizimki. Oldu. Qutardıq. Çəkdik. Gedə bilərsiniz, buyurun. Xayiş edirəm, qutardıq. Bir, üç gündən sonra gələrsiniz. Zəhmət olmasa, yox, dörd gün vay, başım ağrıdı. İncimiyin, sağ olun. Buyurun. Dörd gündən sonra gəlin. Yadıma düşdü. Cadı araba tində dayanıb. Aha. Onu həyətə salmaq lazımdır. Yaxşı. Gecə boşaldarsa. Oldu. Bir şey var yeməyə? Müsaad, söz evinizdir, istirahat eləyin. Olan dayan, görüm. Dayandım. Mənim gəlməyimi xəbər ver. Çox qala bilmərəm burada. Əlbəttə. Mən heç kəsdən qorxmuram. Heç kəsdən. Sərhəddən şəhərə kimi izləmiş yox. Köhnə görüş yerlərində bilirik. Amma o gözlənilmədi, marşrutunu dəyişdi. Şəhərin mərkəzinə sarı getdi. Olginski küçəsindəki fotoateliyə girdi? Qəribədir. O fotoqraf kimdir? Yarım ildir Bakıdadır. Sənətlərindən belə məlum olur ki, əsli Rostovdandı. Deyir, aclığın əlindən qaçıb Bakıya. Bakıda yaşamaq daha əlverişlidir. Tək yaşayır. Hərdən xırda para valyut alıver eləyir. Hələ onu dindirməmişik. Salih hələm-ələm adamın yanına gedən deyil. Daha maraqlı bir fakt. Salih ateliyə girən kimi, fotoqraf vitrindəki reklamı başdan ayağa dəyişdirdi. Tirməşal, alın! Ay,
gazetalan, ay cemaat gelin alın ha, bak kurtarır geliyorum ha. Hayır, bulma ne la, ay gazetalan. Dünyanın her yerinden haber bileceksiniz, bak kurtarır geliyorum. Alın barışka, biraz şahlar oynadı ama. Ay ben tipo, kaç sanki. Allah'ım lan müşteri, ucuz veririm, antika şeydi. Ver gelin, bak ucuz veririm. Çekme, ağla çekme, götür, korkma, şımmalıdı. Akşi, alın da bir kabar. Aşağı at şunu da, birinci defa değil ki alırım sizi. Başına döne var komiser. Mayamı da heçelemişim. Kullan da ucuz. Buyurun. Çok sağ olun. Hoş geldin. Niye böyle bakıyorsun? Adama bakarlar da. Kardeş, kişi pazara baş papağansız çıkmaz. Bu nedir, mütrif okşuyorsun? Tutamıyor, ayıp da. Sen kimsin? Şoşku ola kabala. Görürüm, fakir adam okşuyorsun. Korkutma olmasın. Kardeş, sana mesleğet görürüm. Bir de o eve ayağı basmıyorsan. Ama ben seni... Başka cür tesadüf edilirim. Sen bilirsen de böyle şeylerin üstüne adamın başına oyun getirirler. Başkasının arvadına eri gözle bakanın külünü göğe savururlar. Eyif ki senle cephede rastlaşmadık. Öyle yerindece gülleliyerdim seni. Başından böyle danışma be. Kulak as. Adam kimi sana söz dedim. Heyvan sen özünsen. Senin kimisini çok görmüşüm. Leylek, seninki bu defa getirdi. Demin ki, seninle başka yerde ayırt ediyoruz. Babalı başımızı havaya gezdirmiriz. Borç olsun bana. Yatır.
Başım yaman sevinecek. Yaxşı. Nazmi görməmişsən? Demişəm ona, indi şəhərə zəng vurur. Nə lazımdır, gətirəcək. Alo, yoldaş Nikolayev verin. Yoldaş Nikolayevi. Veçlan Sergeyeviç, şükür Allah'a. Veçlan Sergeyeviç, güclü tufan gözlənmir. Qorxuram, bən davam gətirməsin. Təsəvvür edin, sizə nəticəsində ola bilər. Onda yoldaş Əlizadəyə xəbər verəcəyim. Qorxutma anlaya, olanını deyirəm. Qəribə adamdır. Əsəbləşmə, Siryoşa. Əsəbləşmirəm, qatil, əsəbləşmirəm. Bu tufanı davam gətirsəyik. Heç dərdim olmazdı. Necə yollu olsun, kisələrə torpaq tökür. Niyə? Bu özünü bərkmək lazımdır. Nazım! Nazım daha bende aşır. Adamları vurup suya salır. Gel uşaklara de, bende işi dayandırsınlar. Hem sahibe kayıtsın. Yakşı. Petrovic! Petrovic! Ayşe, Petrovic çağır. Petrovic! Hesablamalar dəqiq olup. Kanunla gereği davam getirem.
ki. Karşı. Ben görmürüm. Toxta Seryoja. Əsəbləşmə. Birinci dəfə deyil ki. Sil qaranlıqdır. Hər yan zülmətdir. Otur Seryoja. Otur. Darıxma. Bu saat həkim gələr. Qorxma, nə lazımdır eləyərlər. Hər şey yaxşı olacaq. Ancaq əsəbləşmə. Əsəbləşmirəm. Heç bir şey görmürəm. Neçə dəfə sənə tapışdırmışam ki, onu əsəbləşməyə qoymayasam. Görmə əsəbinin tam atrofiyası. Bir şey eləmək mümkün deyil. Bəlkə göndərək Petrograda, Moskvaya. Sergey İvanoviçi həmişə mən malic etmişəm. Təəssüf. Elə xəstəliklər var ki, təbabət elmi onların qarşısında acizdir. Özünü necə hiss edir? Mən onu hər tərəfli müayənədən keçirmişəm. Sergey İvanovicin səhəti qaydasındadır. Ola bilsin ki, əsəbləşib. Bir az istirahat eləsə pis olmaz. Əsəb gərginliyi azalar. Narahat olmayın. Mən tamamilə sağlamam. Sergey İvanoviç, bəlkə doğrudan da biraz dincələsiniz. Qüvvət toplayıb təzdən işə başlayarsınız. Qayğınıza görə çox sağ olun, ancaq özümü yaxşı hiss edirəm. Gözlərim isə köhnənin əhvalatıdır. Heç yana gedən deyiləm. İşdə mən dincəlirəm. Özü dişim bu vaxtında burada olan gərək. Sergey İvanoviç işləyə bilər. Yaxşı. Onda daha sizə əziyyət verməyək, Sergey İvanoviç. Minnətdaram. Sağ olun. Xoş gəldiniz. Sağ olun. Çox sağ olun, doktor. Zəhmət çəkdiniz. Mən buradayım, Sergey İvanoviç. Təşəkkür edirəm. Nahaq qorxursan, Qayca. Yadına sal, kör olmasına baxmayaraq, Homer İlyadanı yarattı. Ancaq məndənizə vur tut, fışqa qurmalıyam. Elədir, Seryoja. Nədən qorxuram ki? Həmişə yanında olacağam sənin. Sağ ol, Qayca, onu bilirəm. Sürət qatarı İstanbul, Tehran, Kabul. Axşamınız xeyir, cənab boy. Sizi görməyimə şadam, buyurun. İstəyirəm ki, xoş xəbərlə gəlmişsiniz, cənab İsəbəy. Gözünüzdən heç bir şey yayınmır, cənab boy. Burada fəvqəladə bir şey yoxdur. Görün, neçə illərdir ki, biz sizinlə bir yerdə işləyirik. Bu yalnız bir hissəsidir. Aydınlı bey.
buyurursunuz? Viski yoksa martini? Siz ki bilirsiniz, Müslümanlara içmeyi olmaz. Kur'an'da yazılıp ki şarap içmeyi olmaz. Viski barasında ben bilen hiçbir söz yok. Çok dile tutmayın. Onsuz da yüzü yumuşadım. Size uğur arzuluyorum. Hemçinin size. İndi geçek esas söhbetimize, bey. Polkovnik Karaulov aksiyaların hamısını bir yerde göndermeyip, iki kuryerle yola salıp, işte biri kırmızıların eline geçse, hiç olmasa o biri gelip salama çıksın. Perçen de olan serhaddi bir de geçmeyden boyun kaçırır. Deyir ki bütün yollar bağlanıp. Pulunu iki defa artırın. Üç defa artık teklif eledim. Gati boyun kaçırdı. Onlardan çok kalıb hele, Bakı'da. Bilmirəm. Salih gerek sabah gelsin. Ondan sonra her şey aydın olar. Sınanmış adamdır onlar. Gördünüz ki oğlan ne cür sağ salamat gelip çıktı. Salih salap ot parçasıdır. Serhatli gözü yumulu geçir. O serhatli aradan geçmelidir. Göster görüm. Təxminən buradan. Ben sonu burada karşılayacağım. Aha. Ben onunla tanış olmak istedim. Belki o bir defa da serhatli geçmeli oldu. Yaxşı. İşimiz uğurlu olsun. Amin. Hayalım yağır, kadam balam. Hayalım yağır, sanki böyle değildin. Seni bir öyle yadem var, kurban oluyum o gözlere, kurban olmay o gözlere. Ben yay sardı ne günlere, beni yay. Thank you.
Nədir ki? Adı qaçaq malıdır. Xeyr. Bu dəfə onun qaçaq maldan əlavə qeyri-adı bir yükü varmış. Nə yük? Gözlədiyimiz kimi bütün kisələrə saman doldurmuşdular. Təkcə birində bu çamadan idi. Bu nə? Aksiya? Neft aksiyalarıdır. Mantaşıv, Zubalıv, Nağıyev, Nobel qardaşları dostluğu. Lianozov və onun kampaniyası. Ha. Maraqlı yükdür. Atiyeli bağlıdır. Açın, təcili lazımdır. Onda buyurun, biraz tez gəliydiniz. Açın deyirəm. Axı bu nə deməkdir? İndi gecdir. Axı niyə qapını sındırırsınız? Sabah gələrsiniz. Sabah gec olar. Bu nə deməkdir? Nə lazımdır sizə? Siz kimsiz? Biz Çekadanıq. Həbs olmursunuz, bu da ordir. Buyurun, tanış olun. Ay. Necə deyərlər? Yaman yerdə axşamladım. Danmış dürəyimə gələcəklər. Xeyr, onu ayağıma yazmayın. Bu mənimdir. Ondan xəbərim yoxdur, heç bilmirəm içindədir, nə var? Divar saatına da baxın. Orada paket var. Nə əcəb diliniz belə tez açıldı? Daha mənə tutmuşsunuz da. Niyə, başqasına qismət olsun. Siver Vlad'ın arkasındadır. Bunlar nedir böyle? Vatandaş fotoğraf. Köhnü nə qətiblər, hara getdim aparam onları da. Deyirəm, bəlkə qoca vaxtında cavanlığını yadına sanan oldu, köhnə müştərilərdən, hə? Onlara sonra baxarıq. Sizin əlinizdə əla sənətiniz var. Əməlli pul qazanırsınız. Ailəniz yoxdur. Sizi nə məcbur eləyir ki, belə işlə məşğul olursunuz? Qəribədir. Nəyi qəribə? Bədii foto, vətəndaş naçənlik. İndi kimə lazımdır? Sizə bu lazımdır? Yox, mənə də həmçinin. Cəmaat indi yağın, pendirin, çörəyin ayında. Həh, foto! Foto indi heç kəsin yadına düşmür. Hamı bir tər başını girir, yaxşı deyiblər, cəmaat necə mən deyilə, palaza bürün, elinə sürün. Yaxşı, bunu necə izah eləyə bilərsiniz? Bu qədər ki, şey tapılıb, ha? Bunun xırda al verən nə dəxli? Vətəndaş nəşənlik, sizi inandırıram ki, bunların çoxu mənim deyil. Ömrümün yarısından çoxu gedib. Mən bilirəm qanun nəməkdir vətəndaş nəşənlik. Özünüz görürsünüz ki, o qədər xarici manufaktur olub, mən də bilməmişim neyinim onları. Bəlkə siz məsləhət verərsiniz, yoldaş nəşənlik. Biraz gec gəlmişsiniz məsləhətə. Bu nədir? İndi mənə aydın oldu. Nəyə görə mənə bura dəvət ediblər? Heç siz onun sirsifətini görmüsünüz? Əsil banditdir. Alçaq adamdır. Heç mədəniyyətsiz adı yoxdur. Başlayın, baxmaq olar onun içində nə var? Əlbəttə, buyurun.
Bilirdim. Ele bilirdim ki burada iliştiriciler hiç gelme istemirdim Bakı'ya. Bilirdim ki geç tez dolaştıracaklar, beni cencele düşeceğim. Ecel beni girdedi, ben de geldim. Yakşı deyibler, yazıya pozu yoktu. Battım. Bu çamadanı. Bu çoktan ki ehvalattı. Bir defa qalp pul üstünde ilişmişti. Vallahi hiç günahım zadım yoktu. Bana dediler ki bunun ahri çekadı. Çekadan korkmayana min lanet. Siz korkmuşsunuz. Ben korktum. Bıra. Düşmemek için bana dediler ki çamadanı ver Salih'e. Bak hemen bu sakva yaşı. Ben de razı oldum. Ahı kim? Kim dedi size? Vallahi tanımıyorum. Cemi iki defa gelmişti yanıma. Dedi ki bir de geleceğim. Demeli vitrindeki reklamı da onun için. Ha, onun için değiştirmişti. Bu onun. Signalıydı. Ne bilirdim dedim size. Bana inanın. İnana. İnanın. Yaxşı, bugünlük kifayetdir. Aparın dustağı. Sağ olun. Hıdaksız. Sağ olun. Ben bilen fotoğraf düzdedi her şeyi. Yalanı okşamır. Yaxşı, şimdi teklifiniz nedir? Gelin risk eleyik. Yaman risk eleyen oğlansa. Yaxşı. Ben razıyım. Bilmek olmaz bir de gördüğün ala fotoğraf çıktı seninle. Pencereden taş gelir. Ay beri bak, beri bak. Kumar gözden. Yaş gelir. Ay beri bak, beri bak. Ay beri bak, beri bak. Ay beri bak, beri bak. Ne olur, o neyle kışkırır? Kırmızı vışka. Başa düşürsen, vışkanı kırmızı vehliyim. Başa düşürürüm Katya. Hisseliyle o nece kaşenk görünür. Kırmızı renk. Seryoza, yavaş. Ehtiyatlı ol, yıkılarsan. Görünüşe bak, iman buradayım. Gözüm görmese de, Allah'a şükür, istediğim yere gidebilirim. Asla, asla, asla. El çek. Gözün aydın Sergey Ivanovich. Tebrik edirəm sizi. Qazmaya başlayırız. Sağ ol oğul. Sağ ol. Səni də təbrik edirəm Nazim. Elə bir gündə koy dostlarımız sevinsin. Düşmənlərimiz sar olsun. Dünyamızın net tarixində insan ilk dəfədir ki qurudan dənizə götürür. Bəli yoldaşlar. En sübut edib ki bizim kaderin bu nihayetsiz hafızasında özü boyda bir deniz dağı var. Net denizi. Akira net kuyusu çok. Ancak bu kuyu öbürlerine benzemez. Bu kuyu inkılap başının, net başının en nihayet Bakı netçinin en tatlıdır. İlk attındır. Şimdi kazmanı başlayacağız. Heyecanlıyam. Heyecanlanmayın Sergey Ivanovich. Her şey uğurlu olacak. Sizi yüreğden tebrik ediyorum.
Sizi de hemşinin. Çok sağ olun. Korkmamışı. Nesillere nümune olası bir aklımı biz atmışız. Beni yolda fikir alancalaştırın. Salam Sergey Mironiç. Gözünüz aydın. Bəli, Bakı fəhlələri həmişəki kimi sözlərinin üstündə durdular. Özdə vaxtından qabaq. Bəli, indi başlayırlar. Arxayın olun, vaxtı vaxtında sizə məlumat veriləcək. Özüm də indi gedirəm ora. Getmək istəyirsiniz? Gedə bir yerdə. Hap yaxşı. Girsin başkasının qoyuna. Hayat onunla. Mən ölüm, əvvəllər belə bir qeyrətli yox idi. Buyurun. Bu dünya zibil dünyadır. Oradan bir ara gəl. Elə. Elə harda qaldı lan? Mənim qardaşımın başına da belə bir iş gəlmişdi. O dediğin adı nədir? Ay sağ ol. 400 cavab. Nazım. Sağ ol. Komissar. Komissar. Komissar gülleye gelmez be ya. Yaxşı hala yaxşı. Selam. Müşücan. Buyur ağa cahat, buyur eyle. Gülle, ses salar. Yaxşı değilim, ahir zamanlarda hiç yoktur. Buyur. Əl əsker qədər sizi orada gözləyir. Vətən uçdu, dağ qaldı. Can. Maral qaçdı, sağ qaldı. Yar yada qismət oldu, ay yara yar. Ağlamaq mənə qaldı, ay yara yar. Yar yada qismət oldu, ay yara yar. Ağlamaq mənə qaldı. Əzizim yana yana. Mənə bax, fikir eləmə. Onun içalatını mən özüm çıxardacağım. Xeyr, hörmətin artıq olsun. Sən qarışma. Oyla, özüm ayrı gəlsin. Ayar ayar, oğlum deli divanım. Əzizim mələ gəlməz, xoş günlər ələ gəlməz. Uçub dur beli solam, ayar ayar, qayıdıb gölə gəlməz. Uçub dur beli... Əzizim mərdanə, sözüm dedim mərdanə. Əzizim mərdanə, sözüm dedim mərdanə. Deməz oğul qorxağa, ay yar ay yar, qoşaq ata mərdanə.
Demez oğul korkağa, ay yar ay yar, koçak ata merdane. Geçmişik ama layihaya göre neft çoktan çıkmalıydı. Yazığım gelir olursa. Senin ona yok ey. Özü ve yazığın gelsin. Gör neçə vaxtı çevriyirik burada. Ortada da bir şey yok. Onun sözüne kulağı asmayan, uluya uluya kalar deyiblər. Heç dənizden de növü çıkar. Sen Allah, sen de koca ki sen nəs getirmedin. Uluya o nəs getirmeseydin növü çıkacaktı. Ne torpak ne su hiçbir alamet göstermiş. Sonra birden ila fontan vurur ki karşısına alma olmuş. Neçe metre kazmasız? 600 metreden çok. Sıxırlar deysen derindedir. Eğer başka yerde 400 metre kifayet eliyirse burada deysen laf derine gitmeli olacak. Hiç böyle derin kazmamışıq. Ne olar? Evvel akıl kazmalıyıq ya yok. Batıyorum ki nanı. The other day, and guess who I saw? I saw my friend, Mr. Johnson. Genuya, Carlton Mehmanhanası'nın barı. And then it was a wonderful idea to see the guy, but I never expected to. Would you like to drink something, sir? Madam? One bottle of champagne. Akşamınız xeyir, cənab boy. Akşamınız xeyir, cənablar. Bizim size bir neçə sualımız var, cənab boy. Köhnə tanışlarımı görməyə çox şadım. Xahiş edirəm, buyurun. Dövlət başçılarının konferans ərəfəsində Genuya gəlişinizi nə ilə izah etmək olar? Mən qədim şəhərlərin pərəstişkarıyam. Deməli, siz buraya yalnız bu məqsədlə gəlmişsiniz. Bəli. Tiflisə də bu məqsədlə getmişdiniz. Mən sizə qıftə eləyirəm, cənablar. Sizin hər şeydən xəbəriniz var. Now, Mr. Boyle, how do you explain? Bakı neft aksiyalarına sizin marağınızı neylə izah etmək olar? Çox qəliz suallar verirsiniz. Shell şirkətinin Bakı neftinin nəzarət paketini almaq xəbəri doğrudurmu?
Elə vacib məsələlər həll olunanda bizim şirkət kənarda qala bilməz, cənablar. Cənab Churchill deyib ki, əgər neft kraliçadırsa, Bakı onun taxtı tacıdır. Shell şirkəti o taxta oturmaq fikrində deyil ki. Bildiyiniz kimi İngiltərə krallıqdır. O taxtı taşsız keçinə bilməz. Deməli, bu həll olunmuş məsələdir. Deməli, siz Bakı neftinin monopoliyasını bütünlüklə öz əlinizə almaq fikrindəsiniz. Siz arzu olunan şeyi həqiqət kimi qələmə verirsiniz. Doğrudur ki, bolşeviklər Xəzər dənizində küllü miqdarda neft ehtiyatı tapıblar. Yəqin siz bu barədə məndən çox bilirsiniz. Deməli, Shell şirkətinin ümidləri puç olur? Qəribə sualdır. Mr. Boyle, have you met the... Siz burada Azərbaycan nümayəndəsi Dr. Nərmanovla görüşmüsünüz? Bəli, görüşmüşəm. Ancaq təəssüf ki, o bizimlə neft barəsində danışıq aparmağa razı olmadı. O, Leninin iqtisadi əməkdaşlıq, iqtisadi hökmranlığa çevrilməməlidir sözlərini təkrar etdi. Amma ümid edirik ki, Bakı ilə olan əlaqələrimiz, o hansı əlaqələrdir? Olmaya Bakı komissarlarının güllələnməsini, yanğınları, təxribatları nəzərdə tutursunuz. Cənablar, mənə elə gəlir ki, sizə kifayət qədər məlumat verdim. İndi isə icazənizlə biraz dincəlim. Thank you, Mr. Boyle. Thanks a lot. Thank you very much. I'm much obliged. Double whiskey. İki qat whiskey. Başınızı yanayın. Biraz da. Ay, sağ ol. Çəkirəm. Məssalam. Sağ olun. Nə vaxt gələk? 3 gündən sonra gələrsiniz. Tez gəlməyin. Sağ ol, sağ ol. Qəribə adamdılar. Elə bilirlər, doğrudan da şəkil alacaqlar. Bugün buradayım, sabah Allah bilir, hara aparacaqlar. Deyəsən, yaman qorxacaqsınız. Yaxşı budur, baxın, görün, bir şey çıxır. Deyəsən, siz məni bir xoruza yük eləyəcəksiniz. Əzizim, indi belə kağız hələ düşmür. Bundan sonra kağız sizə daha lazım olmayacaq. Qoca kişiyəm, mənlə belə zarafat eləməyin, yazıqam. İşıq azdır. Qapqaradır. Heç nə görünmür. Zaydır. Köhnə negativlərə verilmiş, hələ bir istəyirsiniz, yaxşı da olsun. Heç belə də kompozisiya qurarlar. Bu incə sənətdir, sizə zarafat gəlməsin. Necə çəkmiş, sizə elə çap eləmişəm. Kimdir bu? Ya Yapon imperatorudur, ya da İngiliz kraliçasının qardaşı. Xırda-mırda adamlarla mənim işim olmayıb. Təhqiq eləməyin, ciddi soruşuram, kimdir? Tanış gəlir. Hani? Göstər görüm. Yox, belə deyə bilmərəm. Dayan bir siyahıya baxın. Yəqin ki, bu yoldaş sizə yaxşı tanışdı. Nikolay Vyacheslav Sergeyeviç Aznevdə şöbə müdürü işləyir. Necə ki? İcazə verin. Bəs indi? Sağ olun. Nikolay, oğlu saqqallı. İndi də bu şəkilə baxın. Polkovnik Karaulov. Denikin ordusunun əks kəşfiyyat zabiti. Deməli, məlumatları bunun vasitəsinə alıblarmış. Bəli. Yaxşı, bəs necə olub ki, o gəlib düşüb bura? Bizə onun əlamətlərini xəbər vermişdilər, biz də onu axtarırdıq. Bakıda onun möhkəm əlaqələri varmış.
Onlar size məlumdur? Bu vəkil Fətullayevlə tez-tez görüşür. Mantaşovun keçmiş müvəkkili ilə. Fətullayevlə biz çoxdan maraqlanırdıq. Son vaxtlar Bakıda Fətullayev inqilabdan əvvəlki aksiyaları alırdı. Necə deyərlər? Kitab bağlandı. Sakin. Ora. Tərpənməyin. Sakin. Bir attım da atsan it kimi gəbərəcəksən. Bu sözləri də fotoqrafdan öyrənmisən? Yoldaş, ay yoldaşlar, mən heç nə başa düşmürəm. Bu nədir? Nə olub axı? Siz ki məni yaxşı tanıyırsınız, yoldaş Romanov. Gəlmişdim bir stəkan çay içməyə. Həbs olunursunuz, bu da order. Bəli, bəli, polkovnik Karaulov. Gələcəkdə biz dənizin başqa hissələrini də eyni ilə bu cür qurudub, dambalarla bir-birinə birləşən süni xırda adalar yarada bilərik. Bəs bu adalarda nefti necə daşıyacaqlar? Ha, onun üçün tankerlər adalara yanalıb açıq dənizə neftlə dolduracaq. Ancaq bu hələ gələcəyin işidir. İndi gəlin icazənizlə bu günün məsələlərindən danışaq. Ekaterina Aleksandrovna, üçüncü planşeti verin, zəhmət olmasa. Bert.
Nazım hanı, Paçomkin Nazım'ı istiyor. Nazım'ı çağırın. Nazım hanı! Nazım, yol verin. Haradasın? Oğlum. Ne oldu sana? Kim buydu sana? Sen gerek bu günü göreydin. Neşe kalktı sana o katilin, neşe kalktı. Kaldırın onu, kaldırın!